həftədən istifadə edib bütün şəhidlərinizə Allahdan rəhmətlər Allah diləyirəm. Yaxınlarına səbr diləyirəm. Bir məsələnin üzərinə elə başlanğıcda gəlmək lazımdır ki, Azərbaycan cəmiyyətində o təsəvvürlər müəyyən dərəcədə oturub ki, müharibə bitibdi. Amma müharibə hələ bitməyibdi. Bəlli bir döyüşlər, bəlli bir məntəqələrdə aktiv təmaslar, savaş təmasları dayansa da, amma müharibə o vaxt bitəcək ki, sərhədlərimiz tam şəkildə delimitasiya olunacaq və Ermənistanla aramızda sülh müqaviləsi imzalanacaq. Hələ ki bu müqavilə yoxdursa, ə, bu qarşıdurma olacaqdı və bizim əsas təmənnamız odur ki, Azərbaycan ordusu həmişə möhkəm ə, daha ə, güclü vəziyyətdə olsun və biz mövqelərimizi itirməyək. Çünki sülh danışıqlarına qədər neqəzər əlində mövqelər ə, ciddi şəkildə strateji əhəmiyyət daşıyan bir formada qalırsa, o sənin sülh danışığında ən böyük avantajın olar. Ona görə də millətimiz bu proseslərə həqiqətən səbrlə yanaşmalıdır. Yəni vətən müharibəsi ə, bir gün tamamlanan məsələ deyil və biz bu gün bu problemi oni 15 il sonraya saxlaya bilmərik. Bu gün nəyi həll eləyə bildiksə, onu da həll eləməli. Üzüntülü odur ki, bu proseslərdə də şəhidimiz olur. Evlərə kədər daşınır, insanlar acı yaşayırlar. Bu da hamımızın acısıdır. Amma torpağı qorumaq, torpağı əlimizdə saxlamaq bir müqəddəs borcdusa, həm də ki, insanlarımız bir də bir 30 il öncüyə qayıdıb bir şeyə baxmadılar. 30 il o qaçqın məcburi köçsün həyatını yaşayan insanların bir duruşuna bir diqqət eləsinlər. O indi bu gün vətən torpağına qayıdan dizi üstə sürünə sürün o torpağa qayıdır ki bir də bu torpağı vermək olmaz və bu torpağı vermək olmaz deyən insan anlayır ki həm də bu torpaq üçün qorumaq üçün ölüm riski var, şəhadət riski var. Ona görə də cəmiyyətimiz bunu bütövlükdə anlamalıdır. Bir qrup insanlar var ki ancaq mədəsinin gözüylə problemə baxırsa, ancaq xırdadar çərçivədən prosesə baxırsa, onların düşüncəsi ilə bu problem beləcə qala bilməz. Yəni biz daha strateji baxışımız olmalıdı ki, elə qonşu Ukrayna da baş verənlərə diqqətlə yanaşsaq, bütün bir xətt dərəcini düşüb. Biz onların yaşadığı zülmü yaşamamışıq, həm də ki biz kiçik bir beynaxaq küçələrin maşası ilə döyüşürəm o super güclə döyüşən bir Ukrayna var. Amma sımmadan o fəlakətlərə sinəsini ə, demək qabağa verərək döyüşən qadın, kişi, o insanların taleyinə baxın, onlar da gecə yatmırlar. Onlar da vətən uğrunda vuruşlu olmaq üçün də bizim yəni bu davamızı, bu prosesi ə, biraz əhəmiyyətsizləşdirməyə çalışan, bunu sadəcə ə, elə ə, sanki insanlara kiminsə xoşu gələr ki, bir şahid xəbəri versin deyə belə bir yanaşma ilə baxmaq olmaz. Diqqət edirsinizsə, ölkə prezidenti də bütün gücünü qoyub hansı platforma olur olsun, orada Azərbaycanın problemini qaldırdı. Şanxay sonuncu zirvədə də yenə də Ermənistanı ittiham elədi. Əslində o, o zirvəyə Azərbaycan prezident niyə qatıldı? Çin kimi, Rusiya kimi başqa dövlətlər ən azı ə, Azərbaycana qarşı hansısa bir mövqe sərgiləməsinə imkan verməyən bir siyasət izlədi advisə yəni, bəzi də ölkələrin neytrallığı lazımdır. Təbii ki, Türkiyənin qardaşlığı, dostluğu, dəstəyi lazımdır, verir. Pakistan qardaşlığı, dostluğu dəstəyi ilə. Amma bizə elə ölkələr var ki, onun pisliyi lazım deyil. Ən azı onu neytral saxlamaq bizim işimizə yarayır. Ona görə də biz bu ə, məsələdə ə, həm də biz siyasi xalqa çevrilməliyik. Yəni sadəcə ə, bir məhəllə xalqından çıxmalıyıq, əhalət xalqından çıxmalıyıq bah geniş baxmalıyıq ki bu ermənin 200 illik bütün mifini dağıtmışıq. Bu gün bütün proseslər Ermənistanın içinə keçir. Biz artıq özümüzlə Ermənistan içindən baxırıq məsələlərə. Ya bunu arzulamırdıq mı? 3 il qabaq bunu istəmirdik mi? Və ona görə də bunun da riski var, bunun da ölüm riski var, bunun da təhlükə riski var. Hə neqativ məsələlər var, yaşayışımızda çətinlik var, problemlər var. Əlbəttə ədalətsizlik var, qanunsuzluqlar var. Bunlar kimi bilmir ki Amma bunların başında birinci məsələ Qarabağ məsələsi idi və onun da yanaşıda Azərbaycan ərazi bütövlüyü. Onu həll edəyiriksə bir az da kəmər sıxaraq bu prosesi sona çatdırmalıyıq. Bunu şuurlu, düşünən Azərbaycan insanları hamısı bilir və dövlət öz dəstəyini əsir gəlmir. Təşəkkür edirəm Fərid.